Biz her kadının sevincine ve kederine şeriki, arzularına duacı odur ki her birinizi hoş gördük. Hanımlar, bura bizim birleşme, dertleşme, paylaşma yerimizdir. Rahatlamak için, yeniden başlamak için, inanmak için toplaştığımız saattir. Burada biz özümüzü, gücümüzü tanıyırıq, öğrenirik. Ve ne hoş ki, herkesin bu verilişdən alabileceği bir faydası vardır. Hanımlar, ben okuduğum kitabdan təsirlendiğim kelimeleri sizinle paylaşmak istedim. İndilerde bol bol dua et. Həsəd yaxındır, can. Qədərini sev, varsa kədərini də sev. Üzülmə xəstəliklərinə, gör hansı günahlarına kəfarət olacaqdır. Tərk edildin deyə də üzülmə. Demək ki, sevə biləcək bir ürəyin vardır. Keçmişi unut, heç yaşanmamış kimi davran. Buluddan qəm qapma. Ölümlü də olsa həyat ölümsüz baxışlarla bax. Qaçmaqla qurtula bilməzsən yalnızlıqdan, hüzünlərdən, həyatdan. Ayaqda qalman gərək, yaşaman gərək, can. Həyat səni içində görmək istəyir. Haydi, yaxınlaş. Unutma ki, edə bilmədiklərinin qəzası yoxdur. Və yenə unutma ki, aydınlıq heç bir zaman gecəyə yenik düşmədi, can. Həzrəti Mövlanə, həyatda hər zaman təsəlli ola biləcək kəlmələri tapın. Çətinlikləri yıxa biləcək sözləri tapın. Unutmayın, həyatınızı doğru, düzgün, gözəl cümlələrlə, fikirlərlə, istəklərlə yönəldin. Və bir də unutmayın ki, həyat nə olursa olsun, yanınızda kim olursa olsun, bütün hallarda sizdən asılıdır. Buna inanaraq yola çıxan qəhrəmanlarım kimlər oldu, bir ona göz ataq. Milli dəyərlər üçün çalışan qadını görəcəksiniz. Vətənə bağlılıq olmadan, bu sənətə bağlılıq olmadan mümkün deyil. Adam əsər ortaya çıxartsın. Eşki uğruna fədakarlıq edib, ürəyinin səsi ilə həyatını yazan qadının hekayəsini dinləyəcəksiniz. Ağacın altında bir gün yaşam yerimiz varsa bu mənə bəsdir. Kamilə Dönməzin bir könüldən min könülə aşıq olduğu, həyatını qurban etdiyi kişini tanıyacaksınız. İnsanın beyni qüsurlu olmasın, insanın ürəyi qüsurlu olmasın. Baxmayın ki, o təkərli sandalya onun ayaqlarıdır, amma mənim ayaqlarım onun ayaqlarıdır. 90 yaşlı, eynəksiz roman oxuyan nənə təsirləndiyi kitablardan danışacaq. Orada məhəbbət olur, sadəqət olan yer, onunla xoşuma gəlir. Mən qadınlarda çox özəlliklər gördüm. Cəsarət gördüm, dözüm gördüm, inam gördüm, kişidən betər güc və söz, ədalət gördüm. Lakin ən qəlbimə toxunanı sadiqlik oldu. Sadiqlik andına görə özündən keçən, əziyyət çəkən, başqasına yaxşı olsun da, özünə pis olsa da, onlar düşüncəsi ilə yaşayan qadınlar gördüm. Bugünkü qəhrəmanım həm anasının göz nuruna, həm bölgəsinin naxışlarına, həm də dövlətimizin milli dəyərlərinə sadiq qalmış biridir. Nə yüksəkliklərdə gözü var, nə də ki dünya malında. Həyatını yaşayır kiçik evində. Dəyərli işi ilə, namusu ilə, şərəfi ilə. Tikməçi qadın ekranlarınızda. Rəssam ailəsində yetişən bir insanam. Anam da, atam da tikməyə, sənətə, incə sənətə çox bağlı insanlar olub. Gözüm açandan rəsim, sənət, rənglər aləmində böyümüşəm. Azərbaycan tikmə mədəniyyətinin unudulması dövründə o zaman Şəkidə öyrəndi və həmin rənglərə, tikməyə, sənətə olan marağı onu muzeylərə, axtarışlara apardı. Və çox ciddi axtarışlardan sonra tikmənin bütün incəliklərini o itib batmaqda olan dövrdə öyrənib, demək olar ki, yenidən kəşf elədi. Hər bir xırdalığı yenidən axtarıb bərpa edib və
O zaman pionerlər evində, kiçik məktəblərdə, kiçik dərnəklər şəklində başlanan bu fəaliyyət hal-hazırda çox geniş şəkildə yayılıb və Şəkinin özündə də Şəkinin fəxr edəcəyi bir sənət səviyyəsinə qədər qalxmışdı və bu işdə həm atamın, həm anamın çox böyük zəhməti olmuşdu. Mən də onun çox sayılı tələbələrindən biriyim. Gözümü açandan elə bir ailədə böyümüşəm və gördüyüm hər söhbətin başı da, ortası da, axırı da yalnız rənglər, sənət, yaradıcılıq fikirləri olub və bu mühitdə böyümək çox böyük şans idi. Mən çox xoşbəxtəm ki, belə bir ailədə böyümüşəm. İynə ilə işləmək kiçik yaşlı uşağa biraz çətindir. Ona görə həmişə ehtiyatlı ol, zədələyərsən əlivi deyərək biraz qorumağa çalışırdılar. Amma buna baxmayaraq çox kiçik yaşlarından başlamışam. Mən öz həvəsimə başlamışam. Hətta anam deyirdi ki, sən indidən belin əyiləcək, çox oturma, olmaz hələ tezdir. Buna baxmayaraq mən öz marağımdan onun işlərinə, sənə yardım edirəm deyərək başladım ilk əvvəl. Və çox əslində həqiqətən bu tikmə sənəti biraz təhlükəli sənətdir. Dəfələrlə əlimi zədələdiyim olub, hətta qorxduğum hallar da olub. Ancaq yenə də baxmayaraq davam etmişəm və bəzi uşaqlar da var idi ki, hətta onların ailəsi belə deyirdi ki, istəmirəm qızım bu sənətlə məşğul olsun. Məsələn, xalamın qızı işləyəndə iynəni dizinə batırmışdı. İynənin ucu qarmaq kimidir. O batmışdı, çıxarda bilmirdilər. Hətta biz həkimə getməli olduq ki, onu çıxartsın, həkim çıxartsın da. Yəni, belə ehtiyatsız davrananda həqiqətən təhlükəli bir işdir. Artıq 8 yaşında mən ilk əsərimi yaratmışdım və bununla hətta o zaman belə çox qürur duyurdum. Anamın çap olunduğu ilk kitabında bu işim yer tutanda sevincimin əlbəttə ki, həddi-hüdudu yox idi və daha sonralar daha bir çox işlər, sənətlər yaranmağa davam etdi. Ancaq bir müddət fasilə də verməli oldum. Yəni, orta təhsilimi bitirdikdən sonra, təhsil aldığım illərdə, sonra ailə qurduğum illərdə böyük bir müddət boşluq yarandı və bu müddətdə demək olar ki, məşğul olmurdum. Yenidən sənətə qayıtmağım çox az zamandır, yəni təxminən bir 10 ildir ki, yenidən bu fəaliyyəti aktivləşdirdim. Uşaqlar böyüdü və ailə qayğıları azaldı və bundan sonra fəaliyyətimi davam etdirdim. Problemsiz həyat olmaz ki, həyatın hər problemi onun bir rəngidir desək və həyat bütün rəngləri ilə gözəldir də. Ona görə də əlbəttə ki, problem oldu, həm hər bir insanın həyatında müəyyən problemlər olur. Mənim də həyatımda var idi və bu problemləri atlamaqda insanın daxili zənginliyi böyük rol oynayır. Mən hətta xanımlara demək istəyirəm ki, qızlarımıza xüsusi təhsil verək, onların daxili zənginliyinə həmişə fikir vermək lazımdır. Qadının nə qədər daxili zəngin olarsa, hər bir çətinlikdən çıxış yolu tapacaq. O daxili zəngin olmayan qadın ola bilsin, elə bir mühitə düşsün ki, bütün təminatı olsun, ancaq o özünü xoşbəxt hiss edə bilməyəcək. Çünki onun içində o boşluq həmişə ona mane olacaq. İçindəki o zənginlik isə hər bir çətin vəziyyətdən çıxış yolu tapmasına kömək olur və mən də bu çətinlikləri, o həyatımdakı problemləri bəlkə də o uşaqlıqdan qoyulan o bünövrənin zənginliyi hesabına atlada bildim. Nə deyim, hal-hazırda mən də onların yolunu davam etdirməyə, bir növ olaraq bənzəməyə çalışıram. Əlbəttə ki, sənəti sevmədən oyunla məşğul olmaq çətindir. Bu işin bir növrəsində böyük bir sevgi durur. Sənətə olan sevgimiz, məhəbbətimiz əsasında işləyirik. Ancaq demək ki, bunun kommersiya marağımız var, bu doğru deyil. Çünki sənət bir fədailik istər həmişə. İnsan gərək özündə nəsə daxili tələbatından irəli gəlsin bu sənətinə. O zaman sənətkar olmaq mümkündür. Mən anamdan öyrəndiklərimi hal-hazırda gənclərə öyrətməyə çalışıram. Bu sənətə fəaliyyət göstərdikcə çalışıram ki, uşaqlar da öz gələcəyi haqqın, gələcəyə daşımaları, bu sənəti gələcəyə daşımaları üçün düşünsünlər. Yəni, sənətə bir gəlir mənbəyi kimi, bir hər hansı özünü realizə kimi yox, daha çox sənətin yaşadılması kimi
düşün, vətən üçün düşünsünlər və itməməsi gərəkdir. Bu tikmə mədəniyyətimizin digər sənətlər arasında kölgədə qalmaması gərəkdir. Çalışırıq bu sahədə fəaliyyət göstərək. Çünki itirdiyimiz hər şeyi başqaları öz adına çıxmağa daha çox meyillidirlər. Həmçinin də tikmələrimiz dünyanın bu qlobalaşdığı dövrdə itmək təhlükəsi yaşayır ki, çünki çox mexanikləşmə, fabrikləşmə, günümüzün sürəti bu zəhmətlə, uzun aylar bahasına əmələ gələn bu zəhmətli işin ərsəyə gəlməsini çətinləşdirir. Sevgi olmadan, vətənə bağlılıq olmadan, bu sənətə bağlılıq olmadan, bir istək olmadan ki, bunu yaşamaq üçün fəaliyyət göstərəsə mümkün deyil ki, adam otursun, günlərlə yaratsın, nəyisə ki, bir əsər ortaya çıxartsın və sənəti davam etdirsin. Bildiyimi, bacardığımı çalışıram gənclərə, uşaqlara öyrədəm və sənət, ümumiyyətlə, Azərbaycanın qədim sənəti olan tikmə sənətinin yaşaması, inkişaf etməsi, gələcək nəsillərə ötürülməsi üçün əlindən gələn edən bir qadındır. Qadınlarımıza sözüm budur ki, onlar öz sandıqlarında nənələrinin tikməsini saxladıqları kimi öz nəvələri üçün də müəyyən yadigarlar yaratmağa çalışsınlar. Yəni, zamanını dəyərləndirsinlər, zamanı boş keçirtmədən o zaman çərçivəsində nəyi bacarırlarsa, öz geyimlərimi, öz evlərimi, öz mühitlərimi bəzəmək üçün kiçik yaradıcılıqla məşğul olsunlar. Bu, ola bilər bir balon cüzü olsun, ola bilər bir ev əşyası olsun və bunları yaratdıqca, qadın yaradıcılıqla məşğul olduqca daha çox xoşbəxt hiss edir özünü. Ətrafı sevindirdikcə, ətrafı bəzədikcə öz həyatı da rənglənir, bəzənir. Ona görə də bir an belə öz dünyalarından kənara çıxmağa, içlərindəki o rəngləri, içlərindəki o hissləri müəyyən vasitələrlə öz ətrafındakı insanlara duyurmağa çalışsınlar. Bəlkə də xoşbəxtliyin qaydası çox asan. Ona buna fikir vermədən yaşamaq. Yəni, nə etdi, nə dedilər, təkcə bu yox. Kiminin varına, bacarığına həsəd aparmadan yaşamaq. Odur ki, əziz qadınlar, həyatınızı maraqlarınızla sizə sevinc və xoşbəxtlik bəxş edən işlərlə, sizin olan işlərlə məşğul edin. Eşki uğruna fədakarlıq edib, ürəyinin səsi ilə həyatını yazan qadının hekayəsini dinləyəcəksiniz. Ağacın altında bir gün yaşam yerimiz varsa, bu mənə bəsdir. Kamilə Dönməzin bir könüldən min könülə aşiq olduğu, həyatını qurban etdiyi kişini tanıyacaqsınız. İnsanın beyni qüsurlu olmasın, insanın ürəyi qüsurlu olmasın. Baxmayın ki, o təkərli sandalya onun ayaqlarıdır, amma mənim ayaqlarım onun ayaqlarıdır. 90 yaşlı eynəksiz roman oxuyan nənə təsirləndiyi kitablardan danışacaq. Orada məhəbbət olur, sadəqət olan yer. Onlar xoşuma gəlir. Mən istəyirəm ki, heç bir qadın peşman olmasın. Nə addığı atımdan, nə də verdiyi qərardan. Və bir də düşünürəm ki, nə olursa olsun, qadının xoşbəxtliyi onun yanındakı həyat yoldaşından çox asılıdır. Arzularınız və ürəyiniz, seçiminiz sizi heç zaman yanıltmasın arzusuyla illərdir verdiyi qərardan, seçimdən yorulmayan, hələ də davam edən çox zərif qəlbli bir qəhrəmanım var. Onunla sizi tanış edəcəm. O qadın ki, həyatını incə hisslərə bağlamış. O qadın ki, yalnız sevgi üçün yaşamış. Nə dünya malı, nə başqasının varı, özünün yoxu, heç nə gözünə deyil. Demək ki, sevgi uzun ömürlü ola bilərmi? Demək ki, ola bilər. Sevgi hər əyərəsi ilə yaşana bilərmi? Demək ki, yaşana bilər. Bir qadın ruhu, bir qadın sözü və ən əsas bir qadın sadiqliyi ekranlarınızda. Həyatda çox çətinliklər görmüşəm. Çox ağır əzablar görmüşəm, acılar yaşamışam və bu yaşadığım hisslər məni yazar eləyib. Məni misralara köçürmüşəm, öz ürəyimin sözlərini, öz dərdlərimi misralarla bölüşmüşəm. İnsanlara yazaraq çatdırmaq istəmişəm.
Əvvəldən belə başlayaq ki, siz bilirsiniz ki, uzun illərdə Azərbaycanımızın başının üstün qara bulutlar bürüyüb. Və bu mənfir düşmənlə döyüşdə mən canım qədər sevdiyim, canımdan da artıq sevdiyim 18 yaşında körpə qardaşımı itirmişəm. Azərbaycanın torpaqları uğrunda, Naxçıvanın Sədərək rayonu uğrunda gedən döyüşlərdə 18 yaşında qardaşım Malik Əliyev şəhid olub. Mən əvvəl bir şəhid bacısı kimi yazmışam, yaratmışam, tək Malikə görə yox, Malik kimi oğullarımız dünyadan getdikcə, vətən uğrunda öz canlarını qurban verdikcə, mənim yazılarımın motivləri demək olar ki, o istiqamətdə bəri köklənibdir. Çox gözəl deyirlər, mən çox şadam ki, bugünkü gündə bəli, o şəhidlər sırasında, o şəhidlər arasında mənim də qardaşımın adı çəkilir. Əvvəldən belə başlayıb ki, Malikçi itirmişəm, Malikçin həsrətini yaşamışam, onun niskilin yaşamışam. Malik şəhid olmamışdan biraz əvvəl necə olubdu, gəldi, evə gəldi bir yaxşı əsgər kimi ona məzuniyyət vermişdilər. O gəldi evə və birdən eşidəndə ki, döyüşlər gedir, getdi və o gedəndə mənə belə bir söz deyib getdi. Niyə bunu deyirəm sizə? Hekayətin sonunda anlayacaqsınız nə demək istəyirəm. O gedəndə dedi ki, bacı, biz çox ağır bir döyüş başlayıb, biz ağır bir döyüşə gedirik. Anam bunu bilməsin, amma səndən bir xahişim var. Mən getsəm, şəhid olsam vətən uğrunda nə xoş mənə. Əgər şəhid olmasam, əlil olub qayıtsam, sən heç zaman ailə qurma. Və bir bacı kimi özünü mənə həsr elə. Məni yaşatmağa çalış. Mən yaşayım. Malik getdi, əlil olmadı, şəhid oldu, qayıtdı. Bir çox çətinliklə onun meyitləri götürmək çox çətin oldu bizim üçün. Nə isə götürdük bir ağır vəziyyətdə sonra. Dəfn elədik şəhidlər xiyabanında, Naxçıvan şəhidlər xiyabanında. Və mən özümə bundan sonra söz verdim ki, heç zaman ailə həyatı qurmayacağım. Allah isə deyir ki, sən saydığını say, gör mən sənin qarşına nələri çıxardaram. Təsadüf nəticəsində biz Adı Naxçıvan Yazıçılar Birliyində bir toplantıda Allah Taala mən Rasim müəllimlə qarşılaşdırdı. Rasim müəllimi əlil arabasında oturan görəndə elə fərz elədim ki, həmin anda Malikin sözləri gəldi, durdu mənim gözümün qarşısında. Və mən o anda Allahdan arzu elədim, içimdə bir duyğu keçdi, Allahım nə olardı bu insan evli olmayaydı. İnanın, təsəvvür eləyin. İndi mən danışanda deyirəm ki, çoxları elə başa düşər ki, yəni mən hansısa bir, necə deyim axı, bir belə mərhəmət hissi deyil artıq. O anda mən onu qardaşıma qulluq eləyər kimi başa düşdüm. Amma sonra indi mən qardaşımın ruhuna dualar qılıram ki, Allahım, nə yaxşı bir kəlmə o sözdən mən belə bir insan özümə ömür gün yoldaş tapmışam. Nə yaxşı belə bir insanı mənim qarşıma çıxartmışsan və mən qardaşımın ruhuna dualar qılıram. O vaxtlar demək olar ki, haradasa bir var idi, bir 22-23 yaş belə var idi. Biz uzun illər bir-birimizlə çox, necə deyim, yaxın münasibətdə əlaqələrimiz, telefon danışıqlarımız. Yəni, mən də çox qorxurdum, evin bir qızı idim, çox qorxurdum deyim ki, belə bir adamla ailə qurmaq istəyirəm. Rasim müəllim də qorxurdu bəlkə də deyim ki, alınmazmı, yəni risk eləmirdik. Amma siz çox yaxşı bilirsiniz ki, həyat risklərdən ibarətdir. Risk eləməyən insan heç vaxt qələbə qazana bilməz. Əgər hansısa uğura addım atmaq istəyirsən, sən mütləq risk eləməlisən. Və elə oldu ki, çox, yenə deyirəm, keşməkeşli yollardan keçərək, daşlar çınqılar ayaqlayaraq, belə deyək də, yəni, hər halda bizi tanıyanlar bilir mən nə demək istəyirəm. Nəhayət ki, biz ailə həyatı qurduq. Amma ailə mütləq ki, etirazı olmaz dediyi anlar oldu. Bəli, yəni, ailə niyə olmaz deyirdi? Mən sizə dedim, mən bir evin bir qızı idim. Mənim ailəm narazı idi, ona görə narazı deyildilər. Mənim ailəm qorxurdu ki, mən birdən onlar, necə deyim, bəlkə baş çıxarda bilmərəm, bəlkə əzablara qatlaşa bilmərəm, bəlkə dözə bilmərəm. Yəni, qurduğum ailənin təməli möhkəm olmaz. Haradasa, necə deyim, bəlkə bu ailə bir dağıla bilər, bəlkə o bir hansısa bir təlatümdən, titrəyişdən uçula bilər. Ondan qorxurdular. Rasimin də ailəsi ondan qorxurdu ki, birdən mən onlar yenə də həmin şeydir də, yəni fərqi yoxdur, gələrəm. Olmaz, yəni alınmaz, onlar da özlərinə sığışdırmırdılar ki, onda Rasim bir dəfəlik sınar.
bir dəfəlik məhv olar, bu həyatdan gedə bilər. Mən hamısını başa düşürəm. Hələ bir söhbətdən haşiyə çıxım, onu əvvəldən sonra deyəcəyim sözü indi deyim sizə. İndi nə mutlu bizə ki, türklər demişkən, nə xoşbəxt bizə ki, indi bizim ətrafımızda, Rasimin ətrafında, mənim ətrafımda. Orduya bənzər çox möhkəm, təməli möhkəm olan bir bünövrəmiz var, bir ailəmiz var, bir ailə etalonumuz var və bu ailənin ağsaqqalları, ağbircəkləri, böyükləri, kiçikləri, demək olar ki, hamısı bizim ətrafımızda birləşib. Və mən çox sevinirəm ki, biz o əziyyətlə qurduğumuz ailənin indi çox gözəl bəhrəsini görürük. Bizi tanıyanlar, bizi bilənlər, mən desəm çox artıq çıxar, hərdən bəzən danışanda nümunə kimi göstərirlər ki, bəs məsələn filan kəsin ailəsi belə elə. Yenə də deyirəm, çox xoşbəxtəm indi. Bəli, o gün oldu. İstədik, qarşımıza məqsəd qoyduq. Qarşımıza məqsəd qoyduq və qaçdıq. Qaçdıq Rasim müəlliminə. Birbaşa Naxçıvandan Ordubadın Gənzə kəndinə qaçdıq. Dağlı kəsəkli yollar, uzanan yollar, biz o yolları çox hardasa bir-iki saatlik yolu, bir yarım saat, 45 dəqiqə müddətinə qaçdıq. Və çox qorxduq ki, yəni o ailələr, bu bizimki ailə qəbul eləməyə bilərlər. Amma çox təşəkkür edirəm hər iki tərəfin ailələrinə ki, bizi çox gözəl başa düşdülər. Və onların, demək olar ki, etimadlarını doğrultduq biz onların. Onlar düşündükləri kimi olmadı, nə yaxşı ki. Yəni, mən onları da başa düşürəm ki, insandır da, yəni bilmirsən ki, necə ola bilər. Amma bu bizim alın yazımızdır və mən hər dəfə Allahıma şükranlar qılıram ki, nə yaxşı bu alın yazsın, mən anadan olanda mənim anıma yazıb. Nə yaxşı ki, mən Rasimin qarşısına, Rasim mənim qarşıma çıxıb. Nə xoşbəxt mənə ki, mənim Rasim müəllim kimi həyat yoldaşım var. Çox şadam buna, valla. Siz təsəvvür eləyin ki, Rasim müəllim mənim yazmaq amalımdır, həyat amalımdır, yaşam tərzindir. Mən özümü onsuz, bilmirəm, təsəvvür eləyə bilərəmmi? Yəni, onsuz yaşam varmı? Onsuz həyat necə olar? Yəni, ola bilərmi? Hansısa bir gündə, hansısa bir saatda, əgər Rasim mənim yanımda yoxdursa, bax, bu dəqiqənin özü mən özümü çox qərib hiss eləyirəm. Bilmirəm, danışığım necə alınır, amma elə bilirəm ki, o uşaq ki, anasından ayrılar ki, özünü itirər, cümlələri səhv salar, yerişini itirər. Bax, mən bu dəqiqə o vəziyyətdəyəm. Çünki mən alışıq deyiləm Rasimsiz haradasa oturmağa, haradasa danışmağa, haradasa nələrisə izah eləməyə. Bəlkə də mən ona qadirəm, amma bacarmıram, özümdə o gücü tapa bilmirəm. Baxmayın ki, o əl arabasına məhkumdur. Baxmayın ki, o təkərli sandalya onun ayaqlarıdır. Amma mənim ayaqlarım onun ayaqlarıdır. Mənim qollarım onun qollarıdır. Mən Rasimi o sandalyada görmürəm. Mən Rasimi bilmirəm ki, o təkərli sandalyadadır. Mən elə bilirəm ki, biz harasa gedəndə mən onu arabada aparmıram, o mənim yanımca bir addımlayırıq. Hiç çətin olmadı sizə, istər məişətdə, istər müəyyən bir qadını düşündürə bilər, nələr ola bilər? Fatma xanım, sizə mən bir şey deyim, biz təzə ailə quracaqdıq. Yəni, ailələrin heç birinin razılığı yox idi, sizə izah elədim niyə. Yəni, o vaxtı Rasim mənə dedi ki, bax, dərindən fikirləş, necə deyim, yəni, götür qoy elə, çətinliyimiz ola bilər. Yəni, çətinlikdir də, ola bilər, bəzən yeməyə çörək tapmaya bilərik, yaşamağa ev tapmaya bilərik. Mən onda onun bir kəlmə söz dedim. Bir ağacın altında bir gün yaşam yerimiz varsa, bu mənə bəsdir. Amma Allah Taala gətirdi bizi bir ağacın altında yox, bir qollu budaqlı aləmdə içərisinə saldı. Yenə də deyirəm, çox razıyam. Onlar da məndən çox razıdırlar. Hətta hərdən o qədər razıdırlar ki, o qədər razılıq eləyəndə mən özümü qınıyıram, deyirəm, yox, çox düz demirlər axı. Yəni ki, mən bu yolu bilə-bilə seçmişəm. Hərdən bəzən deyəndə ki, ay, qəhrəman qadın belə elədi, deyirəm ki, yox, siz düz demirsiniz. Lap Rasim müəllim bu vəziyyətdə deyil. Əgər biz ailə quranda, məsələn də, lap Rasim müəllim sağlam, normal, normal deyəndə, yəni həddindən artıq normaldır. İnsan, mən sizə bir şey deyim, insanın beyni qüsurlu olmasın, insanın ürəyi qüsurlu olmasın. Bəzən elə insanlar var ki, Fatma xanım,
O qədər baxırsan yaraşıqlıdır, yeriyir, yürür. Amma bir kəlmə kəsəndən sonra çox peşman olursan ki, kəş mən o sözümü heyf eləyib bu insanla bir kəlmə kəsməzdim. Amma ki, Rasim müəllim, Allah ondan alıb çox şeyləri bəlkə də. Amma ona o qədər çox şeylər verib ki, ona gözəl ürək verib, ona ailə qayğısı çəkmək bacarığı verib, ona gözəl həyat yoldaşına qulluq o mənadakı, yəni ürəyindəki olan hissləri öz həyat yoldaşına, öz ailə üzvlərinə, yaxınlarına, qardaşlarına, qohum-əqrabasına çatdırmaq bacarığı verib, ən əsası sevilmək bacarığı verib. Bəzən mən çox mətəl qalıram ki, deyirlər ki, var, dövlət, nə bilim, mal, pul, mülk. Mən amma elə bilirəm ki, Fatma xanım, əgər sevgi varsa, sevginin bünövrəsi möhkəmdirsə, insanların bir-birinə qarşılıqlı hissi varsa, bizi yaradan Ulu Tanrı hər bir şeyi insana vaxtı vaxtında qaydasında yetirəcək. Əsas odur ki, o arada, məsəl üçün, yaşanan sevgi ülvi olsun, təmiz olsun, müqəddəs olsun. Yoxsa varım var, pulum var, dövlətim var, amma yəni, arada... Nə sevgi var, nə normal ünsiyyət var. Bəli, yəni, sadəcə el gözünə görünmək üçün, pərdələnmək üçün bəzən elə insanlar var ki, elin gözünə yaxşı görünüm deyə, amma elin gözü tərəzidir axı. El hər şeyə yaxşı görür. Mən bugün bu ekranda, bu kameranın qarşısında oturub bu sözləri deməklə deyil ki, sabah məni minlərlə insan dinləyəndə mən gərək elə danışım ki, onlar düzdür deyə bilsin. Yoxsa mən bugün burada deyim, sabah məni həyətdə, küçədə, evimin ətrafındakı qonşularım, dostlarım görəndə heç olmasa deməsinlər ki, ayıb deyil, həyatda necəsən, orada nələr danışırsan. Ona görə mən elə bilirəm və bütün gənclərə də, özümdən balacalara, ailə qurmağa çalışan, tələsən, hazırlaşan, bütün insanlara demək istəyirəm ki, insanı həyatda yaşadan, ailənin təməlin qoyan ilk təmiz, ülvi, saf məhəbbətdir. Ondan qalan hər şey gəlib öz yerini tutacaq. Var da, dövlət də, hər bir şey. Rasim müəllim 12 kitab müəllifidir. Qızıl qələm, vətən, yaddaş milli mükafatları, Türk ədəbiyyatına hizmət ödülü, Avropanın şərəf və şöhrət ordeni Rasim müəllim bu mükafatlara layiq görülüb. Prezident mükafatçısı olub Rasim müəllim. Hal-hazırda öz həyatımızı işıqlandıra biləcək, öz həyatımızdan bəhs eləyə biləcək Qərib Gecələr povesti üzərində işləyir. Özüm də 3 kitab müəllifiyəm. Hal-hazırda yenə bir növbəti 4-cü şeir kitabı üzərində işləyirəm. Allah qoysa bu yaxın vaxtlarda işığınızı görəcək. Sözlərimə Sevda xanım Məmmədli musiqilər bəstələyib. Bütövləşsin Azərbaycan şeirimə Fərahim bəy musiqi bəstələyib. Brilliant xanım oxuyur musiqilərimi, Elnarə xanım, Lalə xanım. İşlərimiz davam eləyir. Yaradıcı insanın işi ancaq yazıb yaratmaq, özündən sonra nəsə hansısa bir cüzi də olsa insan var, belə deyək də, bəzi elə bir, məsələn, bir şairimiz var ki, bir misrası ilə, bir şeiri ilə tarixdə qalıb. Nə xoşbəxt bizə də ki, əgər bir misramızla bu tarixdə qala bilsək, tarixin yaddaşında yaşaya bilsək, özümüzü bəxtəvər hesab eləyərik. Yazırıq, yaradırıq, bir-birimizə dəstək oluruq. Hərdən bəzən bizə sual verirlər ki, necə olur? Rasim cavab verir ki, necə olur? Bir də baxırsan ki, ikimiz də qapılmışıq. Bir saat, iki saat heç kəsdən səs çıxmır. Və nəhayət ki, o stolun arxasından qalxanda hansısa bir əsərimi deyim, bir balaca bir şeir parçasını mı deyim, bir hekayəni mi deyim, ortalığa qoymuş oluruq. Həyatdan gözləntim, bir can sağlığı gözləyirəm həyatdan. Heç olmasa həyatda biraz yaşamağımıza şansımız olsun. Deyəcək sözlərimiz çoxdur. Hələ yazmalı, yaratmalı işlərimiz çoxdur, yarımçıq işlərimiz çoxdur. Şirin yuxusu, səni arzulara, səni arzulara.
senden habersiz. Uzanan yollara, hey boylanara, gizli alaklanıp gizli yanara. Yaşlı, eyneksiz roman okuyan nene tesirlendiği kitaplardan danışacak. Orada mehabbet olur, sadakat olan yer. Onlar hoşuma gelir. Yaş neşə olursa olsun, elə bu an, bu dəqiqə, bu gün arzulamaq üçün, arzulara qucaq açmaq üçün tam zamanıdır. İnsanı yaşadan onun planları və məqsədləridir. Həyatınızı istədiyiniz kimi arzularınızla bəzəyin, istəklərinizə qucaq açın. Ən əsası məqsədiniz olsun. Məqsəd varsa, yol özü özlüyündə açılacaqdır, inanın. Mən adətən yaşlı insanlara daima ənənəvi olaraq verdiyim bir sual vardır. Bu yaşda insan nə arzular? Bu yaşda insan nə düşünər, nə istər? Və aldığım ən yaxşı cavablardan biri bu oldu. Eşq, həyəcan və məhəbbət. Beləliklə, yaşı neçə olursa olsun, hələ də ruhu cavan qalan və ən əsas roman oxuyan nənə ekranlarınızda. ...21 il İrəvanın Mirzə Fətəli Axundov məktəbinin orta məktəbində, demək, tədris hissə müdürü işləmişəm. Coğrafiya müəlliməsi olmuşam. 48-ci ildə Bakıda coğrafiya fakültəsini bitirmişəm. İrəvanında da işləmişəm, demək, Zəncibasarın Qaraqışlaq kəndində. 3 ildə orada müəlliməli eləmişəm, sonra gəlmişəm Axundov məktəbinə. Yəni, əsliniz? Əslimiz İrəvanlıdır. Dədə, baba, köklü, ulu babalarım da İrəvanlıdır. Oraqlı illər üçün darıxıram. Çünki, nə deyim, vətənimdir. Orada doğulmuşam. Qaşqın düşmüşük, 88-ci. Bak, kövrətmək üçün demədim, ha, bu sualım. Ağlamayın. Onu babalarım da orada. Bizim orada evimiz vardı. Böyle bu binanın uzunluğu kadar bizim evimiz vardı. İki mertebeli kara tuzla. Ondan sonra ayrı yerde tepe başı var. İrəvanda tepe başı. Orada evlerimiz var. Orada yaşamışız. Çok tanınmış, meşhur şagirdlerimiz olur işlediğime göre. Olub. Məsələn, Eldar Kənçəlinski, Ayda, Məmədova Ayda, bizim bu Əhməd qızı, bizim bu 26-cı politikanın baş həkimidir. Ondan sonra Mübariz Tağıyev, o da müğənnidir. Nə bilim, çoxları yadından çıxıb. Oktay Asar Doktor indi bizim məktəbdə oxuyub. Pəncərəndən çox gözəl mənzərə var küçəyə. Hərdən oturursunuz, baxıram. Hərdən baxırsınız, baxıram. Hansı xəyallara dalırsınız, nə fikirləşirsiniz? Keçən günlər yada düşür. Eşitdiyimə görə hələ də mütaliədən əl çəkmirsiniz. Dini kitablar oxuyuram, romanlar da oxuyuram. Doğrudan, roman oxuyursunuz mu? Oxuyuram, yoxumuram.
müasir yoksa o vaxtı? O vaxtı nə, indi nə yazırlar ki? Mən hərdən bir şeir də yazıram. Şeirə keçərik. Bu romanlarda əsasən hansı məzmun xoşunuza gəlir? Orada məhəbbət olur, sadəqət olan yer. Onlar xoşuma gəlir. Satqınlıq olmur, aldatmaq olmur. Bunlar bu xoşuma gəlir. Vicdan olsun, insaf olsun, inam olmaq lazımdır. Bu oldu, hər şey düz olar. Onlar da olmazsa, o əksikliklər də olmazsa, həyat maraq olmaz ki, gerək neynəsi mübarizə aparasın? Yox, bir də bilirsiniz nə var? Tənqid işimizin aynasıdır. Eynəsiz oxuyuram, onu da bilin. Eynəsiz, eynəyə takmırsınız? Eynəyə takmıram. Maşallah, günün olsun. Bizə göstərəcəksiniz oxuduğunuz kitabları. Aşıq oradan oradan qalxıb gəndirəcəkdir. Bir kişini gətir, görək elə qurbasın. Belə qazet oxuyuram, jurnal oxuyuram, romanlar oxuyuram, əsərlər oxuyuram. Oxumaq insanın şuurunu, nədir, biliyini artırır. Oxumaq yaxşı şeydir. Quranda da Peyğəmbərimiz tavsiyə ki, uşaqları oxutdurun, oxutdurun, savadlı olsun. Ona görə də oxumaq, ta ki, ölənə qədər oxumaq lazımdır. Elə bir ki, həyata təzdən qaytarır bir kitab. Həm də insanı pis fikirlərdən qoruyur. Pis fikirlərdən qoruyur, pis adamlardan qoruyur. Dostluyu, düşmanını tanıyırsan. Həm də misal üçün, bu yaşda sizə daha rahatdır da, yox? Əlbəti, belə uzanıram beləcə. Başlayıram oxumağa, öz də eynəsiz, zatsız oxuyuram. Maşallah, gününüz olsun. Neyinim ta? Oxumaqdan yaxşı. Bu mənim yoldaşım hesab olunur. Sırdaşım hesab olunur. Hər kitabdan da bir şey öyrənirəm. Hər kitabdan da bir nətər biliyi alıram. Beynim kütləşmir. Beyin inkişaf eləyir. Hərəkət etdikcə, oxuduqca. Xörəklər. Görürəm orada xoşuma gələni. Yazıram. Bu. Yazıram. Onu da mən pişirirəm. Demək, oxumaq lazım. Oranı da mən oxuyuram. Oranın televizorda yazılanı oxuyuram mən. Hər şey qarıram. Xurək pişirirəm, turşular qoyuram, mürəbbələr pişirirəm. Əşədə yoruldum, qoy gəlin, qız eləsin demirsiniz. Əşədə yox, qızım da işini. Bəyənmirəm mənə gəlsin turşusunu, mürəbbəsini, bəyənmirəm mən. Bax, qadınlar baxır da, qadınlara nə deyərdiniz? Qadınlara deyirəm, səbirli olun, evlatlarınızı sevin. O gəlin olan qızlara deyirəm, qaynanayınızı sevin. Hörmət eləyin bir ana kimi, qaynatayınızın qulluğunda durun, qaynanayınızın qulluğunda durun. Bax belə, səbirli olsunlar, səbirli. Səbirlə halva pişər, ey qura sənlə. Bəsləsən, əsləs olar tut yarpağına. Tut yarpağına baramanı bəsləyilə ifək alınır da. Qadın nə vaxt xoşbaxt olur? Qadın o vaxt xoşbaxt olur ki, alət səadəti qismət olur ona. Öz yaxşı kariyera filan, bu tür şeylər vacib deyil. Yox, ən yaxşısı alət səadəti. Kariyer ya da soru olar. Olar da, olmaz da. Olsa da var, olmazsa da. Olsa. Ama olsa da pis olmaz, yaxşı olar. Ama aile olmalı. Aile çok yaxşı. Kadın o zaman olur ki, yaxşı kişiyə kismet olur. Yaxşı oğlana kismet olur. Çok. Vəssalam. Vəssalam. Hər bir qadının həyatı bir hekayədir. Oxuduqlarınız, gördükləriniz, izlədikləriniz onsuz da həyatdan götürülmüşlərdir. Odur ki, çalışın öz həyatınızı özünüz yazın. Bu olur, sizdə də alınar. Lakin yaşadığınız nə olursa olsun, çətinlik və yüksəliş bütün hallarda özünüzü unutmayın. Özünüzü sevin və dəyər verin.
Görüşerik zaman ümit. Arasında ayıma düşen kısmetim sen. Sen milyonlardan en güzel ayıma düşen sevgilim sen.